Və biz hamımız da görürük ki, tədricən Türkiyədə prosesdən kənarlaşdırılır. Məhz noyabr onun ayın 10-unda üç tərəfli sənədin imzalanması ilə Azərbaycan iqtidarının razılığı ilə Türkiyə tərəfi bu prosesdən kənarlaşdırılıb. Yəni rəsmən belədir, əlbəttə ki. Və qeyri-rəsmi də belədir. Hər şey rəsmən həll olunur da. Yəni rus qoşunları hansı səbəbdən Azərbaycan ərazisindədir? O saziş səbəbindən. İşğalçı əməllər nəyin əsasında törədilir? Həmin o sənəd əsasında. O sənəddə də Türkiyənin adı yoxdur. Və biz Türkiyənin 60 nəfər kontingentinin Ağdamda olacağı ilə bağlı hadisəni çox böyük ruh yüksəkliyi ilə qəbul edirik. Deməli, məsələnin vahimliyinə baxın. Biz qalib adlandırırıq, özümüzü adlandırırıq hər halda. Erməni tərəfi məğlub adlandırırıq. Erməni tərəf deməli, dəhliz əldə edir. Erməni tərəf qaçqınlarını geri qaytarır. Orada həyatı bərpa eləməyə nail olur. Öz hərbi siyasi müttəfiqini orada yerləşdirir. Özləri haqqında istənilən qərarı qəbul edirlər. Orada məktəblərdə rus və erməni dillərini rəsmiləşir. Atributika erməni atributikası, rəhbəri terrorçu Ermənistan tərəfindən uzuzdurulub. Biz özümüzdə qalib deyirik. Amma qalib tərəfin cəmi 60 nəfər müttəfiqi, o da ərazilərdən kənarda bir monitoringa cəlb edilib. Harasıdır qalibliyi, mən anlaya bilmirəm. Açıq görsənir ki, və şübhələr narahatda da var ki, Türkiyə bu prosesdən sıxışdırılır. Bakı tərəfindən mi sıxışdırılır, yoxsa bu sıxışdırılma sizcə Kreml tərəfindən mi? Bilirsiniz, mən evin böyüyündən soruşurlar da məsələni. Əgər sənin müttəfiqin bu məsələdə yoxdursa, deməli Azərbaycan tərəfinin günahı var bu işlərdə.